Penitensiar xidmətin 14 saylı cəzaçəkmə müəssisəsinin rejim nəzarət şöbəsinin böyük inspektoru ədliyyə leytenantı Əli Abdalov həbsdə olan bloqer Mehman Hüseynovla barışıb. Bununla bağlı Abdalov və Hüseynov arasında səmimi söhbət aparıldığı görünür. O, Suraxanı rayon məhkəməsinin qərarı ilə 2 il müddətində azadlıqda məhrum edilib. Qərar Nəsimi rayon polis idarəsinin rəisi Musa Musayevin xüsusi ittiham qaydasında etdiyi şikayət əsasında çıxarılıb. Bloqer cinayət məcəlləsinin 147.2-ci maddəsi ilə ittiham olunub. Sabirabad rayonunda az yaşlı oğlana təcavüz etməkdə təqsirli bilinən Mərdan Mərdanov barəsindəki cinayət işinə baxılıb. Məhkəmə prosesində məlum olub ki, Mərdan Mərdanov həmyerlisi Rasim Səmədovə qarşı təcavüz edib. Mərdan Rasim ilə birlikdə yolda gedərkən ona cinsi əlaqədə olmaq istəyib. Bu zaman Mərdan Rasim ilə qeyri-təbii yolla cinsi əlaqədə olmaq istədiyini deyib. Mərdanın dediklərini anlamayan az yaşlı onunla razılaşıb. Az yaşlının razılaşdığını görən Mərdan onu meşə arasına aparıb. Orada az yaşlını soyunduraraq onunla qeyri-təbii yolla cinsi əlaqədə olub. Cinsi əlaqədə olan zaman az yaşlı ağrıların təsirini ona müqavimət göstərib. Amma Mərdanın müqavimətini sındıra bilməyib. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Mərdan Mərdanov 7 il 6 ay müddətinə azadlıqda məhrum edilib. Hökmdən narazı qalan Mərdan Mərdanov barəsində olan hökmdən apellyasiya şikayəti verilib. Mərdan Mərdanov barəsində olan hökmün dəyişdirilməsini, ona daha yüngül cəza verilməsini xahiş edilib. Bu şikayəti Şirvan Apellyasiya Məhkəməsində hakim Ələsgər Novruzovun sədrlik etdiyi kollegiyada baxılıb. Apellyasiya şikayətlərinin dəlilini araşdıran hakim heyəti sonda qərar elan edib. Qərara görə Mərdan Mərdanov barəsində verilən apellyasiya şikayəti təmin olunmayıb. Bu qərardan narazı qalan Mərdan Mərdanovun vəkili kassasiya şikayəti verib. Vəkil müvəkkili barəsində olan hökmün ləğv edilməsini, ona Cinayət Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsinin tətbiq edilməsini istəyib. Vəkilin şikayətinin araşdırılması üçün Ali Məhkəməyə göndərilib. Şikayətin araşdırılması üçün hakim Gülzar Rızayevin icraatına verilib. Kassasiya şikayətinin dəlilini araşdıran hakim heyəti belə nəticəyə gəlib ki, 1-ci instansiya məhkəməsinin Mərdan Mərdanovun ittiham olunduğu maddənin sanksiyasında nəzərdə tutulmuş qaydada aşağı hədddə cəza təyin olunsun. Bu səbəbdən hakim heyəti Mərdan Mərdanov barəsində verilən kassasiya şikayətini təmin etməyib. Bütün bu layihələr onlardan yan keçir, bir səbəbə görə. Səbəb işğaldır. İşğala son qoyulsa əlbəttə ki, bizim regionumuzda daha geniş beynəlxalq əməkdaşlıq və davamlı sülh olardı. Bu sözləri Azərbaycan Respublikasının prezidenti İlham Əliyev yanvarın 21-də Dastova Çininin telekanalına müsahibəsində deyib. Mən əminəm ki, bu bizim 20 ildən artıqdır ki, işğal altında qalan torpaqlarımızın azad edilməsi üçün ən effektiv yollardan biridir. Müstəqilliyimizin ilk illərində biz Ermənistanın təcavüzünə və işğalına məruz qaldıq. Bunun nəticəsində 1 milyondan çox azərbaycanlı qaçqın və məcburi köçkünə çevrildi. Torpaqlarımızın 20%-i işğal altındadır. BMT Təhlükəsizlik Şurasının erməni qoşunlarının torpaqlarımızdan dərhal və qeyd şərtsiz çıxarılmasını tələb edən və 25 il bundan əvvəl qəbul olunan 4 qətnaməsinə baxmayaraq onlar icra olunmur. Buna görə də bizim hədəfimiz olan ərazi bütövlüyümüzün bərpa edilməsi və 1 milyondan artıq insanın evlərinə qayıtması üçün daha güclü, daha uğurlu və daha effektiv olmalıyıq. İkinci, üçüncü, dördüncü və beşinci çağırış Azərbaycan Respublikasının Milli Məclisinin deputatı, Azərbaycan Sosial Rifah Partiyasının sədri Xan Hüseyn Kazımlı, Yapı Kredit Bank Azərbaycan Qapalı Səhmdar Cəmiyyətinə borc müqabilində girov qoyulan Nofandakı villasından olub. 26 fevral 2014-cü tarixində Yapı Kredit Bank Azərbaycan Qapalı Səhmdar Cəmiyyəti ilə üçüncü şəxs Agroflum MMC arasında illik 12% olmaqla 36 ay müddətində 400 manat məbləğində kredit verilməsinə dair 137.97.01 nömrəli kredit müqaviləsi bağlanılıb. Kredit təminatı olaraq deputata məxsus Bakı Şəhər Binəqədi rayonu Nofani kəndində yerləşən ümumi sahəsi 301.5 kvadrat metr olan 332Y nömrəli ev bankın xeyrinə yüklü edilib. Maraqlıdır ki, Xan Hüseyn Kazımlı apellyasiya şikayətində ona məxsus evin ilkin satış qiymətinin kimi müəyyən edilən 700.000 manat məbləğində evin real bazar qiymətindən qat-qat aşağı hesablandığı vurğulanıb.